Salam millət, hər vaxtınız xeyir olsun, necəsiz? Hə, deməli, bu günləri motosaatlardan danışacağım. Niyə görə? Çünki hal-hazırda Nissan Maxima markalı nəqliyyat vasitəsi təmir eləmişəm. Deməli, onun sürücüsü ilə bir balaca bu mövzuda söhbət elədim və başa düşdüm ki, bu həqiqətən lazımlı mövzudur və cəmaata çatdırmaq lazımdır bu mövzunu. Deməli, nəqliyyat vasitəsinin sürücüsü, həmin o Nissan Maxima'nın sürücüsü öz nəqliyyat vasitəsinin yağını motosaatlara görə dəyişir. Əslində, qayda qanunla bu elə-belə də olmalıdır. Amma burada bir dənə məsələ var, o motosaatları düz hesablamırdı. Yəni, mənlə söhbət eləyəndən sonra dedi ki, hə, mən başa düşdüm və bundan sonra belə hesablayacağım. Ona görə mən elə hesab edirəm ki, bunu siz də bilsəz, bilik mənbəyinizə biraz da əlavə olar. Mən öz bilimdən sizinlə paylaşmaq istəyirəm. Yəni, əgər düzdürsə, yəni, mən elə hesab edirəm ki, mən bunu düz bilirəm və istəyirəm ki, siz də bunu mən bildiyim kimi biləsiniz. Deməli, motosaatlar bəzi mənbələrdə orta sürətin, daha doğrusu yürüyüş kilometrajının, odometrdə yığılmış kilometrajın orta sürətə bölünməsindən əmələ gəlmiş hər hansı bir rəqəm kimi götürülür. Məsələn, 30 km saatda sürəti ilə hərəkət edən nəqliyyat vasitəsi. Əgər 3000 kilometr hərəkət eləyibsə, deməli bu 100 motosaat nəyib, resurs yığıb və əgər nəqliyyat vasitəsi 7500 kilometrdən sonra yağ dəyişəcəksə, nəqliyyat vasitəsi 250 motosaatdan sonra, yəni 250 saat hərəkətdə olandan sonra 30 kilometr saatdə sürəti ilə orta sürətlə hərəkətdə olandan sonra yağını dəyişməlidir. Xeyr, bu belə deyil. Bu belə hesablanmır. Mühərrik üçün motosaat təyin olunur. Nəqliyyat vasitəsi üçün motosaat təyin oluna bilməz. Mühərrik üçün təyin olunmuş motosaat mühərrikin sortuna və növünə görə dəyişir. Dizellərdə bu başqa, benzində başqa ola bilər. Və yaxud da ki, dizeldə, benzində və hətta belə deyək, qazla işləyən mühərrikdə başqa cür ola bilər. Bu necə hesablanır? Deməli, istehsalçının həmin mühərriki üçün qoyduğu nominal dövrlər sayı var. Bu dövrlər sayı bir dəqiqə üçün hesablanır. Əsasən, bu nəqliyyat vasitələrinin taxometrində yazılır, amma məsələn, aviasiya mühərriklərində bu taxometrdə yazılmaya bilər. Yəni, gəmilərdə bu taxometrdə yazılmaya bilər. Mənim nəqliyyat vasitəmdə, məsələn, taxometrdə yazılmayıb, yoxdur burada heç nə və spidometrdə də heç nə yazılmayıb. Amma, məsəl üçün, 90% nəqliyyat vasitələrinin taxometrində bu orta nominal burada yazılır. Məsələn, bir dəqiqə vurulsun 900 dövr və yaxud da ki, dizellərdə bir dəqiqə vurulsun 1000 dövr. Məsələn, hal-hazırda mənim nəqliyyat vasitəmin dövrlər sayı təqribi belə hesab eləyək ki, 800 dövrlər sayıdır. Bu nominalda olduqda, hal-hazırdakı vəziyyətdə motosaat hesablanır. Amma sizin bildiyiniz 30 km saatdə orta sürət bölünsün 3000 km-ə və yaxud da ki, 40 km-də saatdə orta sürət bölünsün, daha doğrusu 50.000 km bölünsün 50 km orta saatdə sürətə, bu nəqliyyat vasitəsinin hərəkətdə olduğu, belə deyək, saatların sayıdır. Bu hərəkətdə olan saatların sayıdır. Yəni, siz bununla motosaatı hesablaya bilmərsiniz. Əgər nəqliyyat vasitəsi, məsəl üçün, baxın, indi mən hərəkətə başlayıram, düzdür, hərəkətə başladım. Görürsünüz, taxometrim qalxdı. Taxometrim qalxdı və 1600 və yaxud da 1700, 2000 dövr sayını saxlayır, düzdür. Bu deməkdir ki, mənim nəqliyyat vasitəm bir astronomik saatda, yəni günün bir saatında, əgər 1600 dövrlər saati ilə hərəkət edirsə, deməli, o 2 motosaat sərf eləyir. Yəni, mənim nominalım 800 dövrlər sayı idi, mən 1600 ilə hərəkət edirəmsə, deməli, 2 motosaat yığıram. Bir astronomik saata 2 motosaat yığıram. Başa sala bildim də, daha doğrusu fikrimi ifadə eləyə bilirəm. Bəzi insanlar bunu düz hesablamırdılar. Gözlüyün uşaqların arasından keçim, bunlara mane olmuram deyəsən. Hə.
astronomik saatla motosaatı qarışdırırlar. Nəqliyyat vasitələrində motosaatı hesablamaqdan ötürü xüsusi sayğaclar qoyulur. O xüsusi sayğaclar, daha doğrusu nəqliyyat vasitələrində yox, mühərriklərdə. O xüsusi sayğaclar əvvəllər, belə deyək də, potensiometr qismində qoyulurdu. İndi bilmirəm o necə işləyirdi, amma hal-hazırda bu sayğaclar qoyulurlar nəqliyyat vasitələrində impuls ölçən sayğaclar kimi. Yəni, dirsəkli valın sensorundan onun saydığı belə deyə, impulsların tezliyini qəbul edirlər və motosaatları hesablayırlar. Məlum məsələdir ki, sizin nəqliyyat vasitənizin sürət aldıqda, taxometr qalxdıqda 3000 dövrlər sayında və 800 dövrlər sayında impulsların tezliyi bərabər deyil və onların tezliyi dəyişir və bu sayğac da həmin o tezliyi tutur və lazım olan nominala bölür. Əvvəlcədən istehsalçı tərəfindən təyin olmuş nominala bölür və motosaatları çıxardır. Yəni, sözümdən belə çıxır ki, məsələn, əgər siz nəqliyyat vasitəsini 7500 kilometr sürəndən sonra yağı dəyişirsinizsə, bu demək deyil ki, siz belə deyək, orta sürətinizi 30 kilometr saatda təyin eləmişsinizsə, 250 saatdan sonra yağı dəyişməlisiniz. Xeyr. Bu elə deyil. Siz nəqliyyat vasitəsini elə vaxt olub ki, işə salmışsınız, amma idarə eləməmisiniz. Və sizin nəqliyyat vasitəsi belə deyək, saat, motosaatı hesablayıb, amma yürüş kilometrajına təsir eləməyib. Bəs onda necə? Deməli, nəqliyyat vasitəsinin motosaatları belə deyək, orta sürətin, kilometrajın orta sürətinə bölünməsi kimi deyil, lazım olmuş nominalın, lazım olan saat miqdarına vurulmasından, hətta həmin nominalın ikiləşməsi və yaxud da ki, üçləşməsi qismində olduqda isə, üçlü qismdə vurulmasından hesablanan saat miqdarıdır və bu saat miqdarı sizin yürüş tempinizdən asılı olaraq azala və yaxud da ki, çoxala bilər. Bilmirəm. İzah eləyə bildim, yoxsa yox, amma çalışdım. Kimisə sualları olsa buyursun, versin və motosaatları düzgün hesablamağı yəqin ki, bundan sonra başlayar bilməyənlər öyrənməyə. Sağ olun, yolda qalmayın.